keçənlərə də rəhmət eləsin. Dünyasını dəyişənlər var o adamların içərisində. Biri durdu, dedi ki, oğul, bizə nə söz verirsən? Dedim, bir söz verə bilərəm hamınıza. Yalan danışmayacaq. Haqqa nahaq deməyəcəm. Ağa qara deməyəcəm. Haqqı tapdalanın yanında olacam. Haqqı pozulanın hüquqlarını müdafiə edəcəm. Gerisi eyvallah, nəyə imkanım çatır, onu edəcəm. Amma ən başlıcası bunu məndən görəcəksiniz. Və dedim, ən başlıcası, heç biriniz mənə görə utanmayacaqsınız. Deməyəcəksiniz ki, biz də gör kimə səs vermişik. Biz də gör kimi millət vəkili eləmişik. Gör kimi deputat eləmişik. Bugün baxıram, deputatlardan biri, namizədlərdən biri bunu platformasındaydı. Mən burada görüşdüyüm gün, 2000-ci ilin 29 dekabrında burada danışmışdım o konu sizlərlə. Mən Gəncə prospekti mənim üçün çox doğma bir yerdir. Mən ən çox səsi 2001-ci ilin 7 yanvarında deputat seçiləndə bu iki məntəqədən 17, 18 və bir də yuxarıdakı məntəqədən Gəncə prospektinin bir hissəsinin düşən yerinə almışdım. Asfalt, uşaqların oynama yeri, istirahət yeri və s. və s. hamısı. Bunlar zaman zaman bizim həll edə biləcəyimiz məsələdir. Ən başlıca məsələmiz nədir bilirsinizmi? Ən başlıca məsələmiz odur ki, heç kimin olmadığı bizim aramızda ünsiyyət var. Telefonum hər bir bukletin altında var. 2000-ci ilin 29 dekabrında yazdığım o telefon, bugün də o telefonla, heç dəyişmədi. Heç dəyişmədi və dəyişməyəcəkdir. Hər zamanda telefonumu da şəxsən özüm qaldırıram və hesab edirəm ki, bütün bunların hamısı bizə daha sıx ünsiyyət üçün imkan verir. Bizim əsas məsələmiz ölkəmizin böyük problemləridir. Xalqımızın, dövlətimizin böyük problemləridir. Təqaüdçülərimizin problemləridir, müəllimlərimizin problemləridir, gənclərimizin işsizlik problemləridir, uşaq pulu məsələsidir, 18 yaşına çatana qədər hər bir uşağa verilməli olan müavinətlərdir, işsizlərə veriləcək müavinətlərdir. Mən məhəlli problemləri də bilirəm. Siz də bilirsiniz. Məhəlli problemləri də həll etməyə zaman-zaman çox çalışmışıq. Xəstəliklə mücadilə üçün, dərmanlara veriləcək pullar üçün pensiyamı verəndən sonra nə ilə yaşayacağımı düşünməməliyəm. Mənim normal yaşayış həddim olmalı. İnsanlar arası, seçici millət vəkili arası, seçici vətəndaş arası dövlət vətəndaş problemlərinin fərqli bir yerə, fərqli bir müstəviyə çıxması üçündür. Bunun üçün çalışacağıq. Mən çox danışıb sizlərin vaxtını da ala bilərəm. Çox uzaq məsafə deyil, təxminən 25 gün bundan əvvəl, bir ay bundan əvvəl sizlə burada, bir aydan biraz artıq, sizlə burada danışmışıq, sizlə burada görüşmüşük. Problemlərdən də danışmışıq, gələcək işlərdən də danışmışıq. Mənə ilk uğur arzulayan sizlər olmuşsunuz. İndi də uğur arzulamanız üçün gəlmişəm. Seçiminizi imza toplayanda mənə bildirmişsiniz. Burada hamısı həmin adamlardır, həmin insanlardır. İstəyirəm uzun bir yola çıxırıq, uzun bir marafona çıxırıq. Mənə sizin xeyir duanız, sizin uğur arzulamanız, sizin arxamda durmanız lazımdır. Mən sizsiz bu prosesi qazana bilmərəm. Mən sizsiz bu prosesdə yola çıxa bilmərəm. Və mən əslində, sağ olun, biz əslində mən niyə gəlirdim bura? Mən bilsəm ki, sizlər arzulamazsınız, sizlər məni istəməzsiniz, mən də utanıb gəlməzdim bura. Yox, bilirəm ki, o mövqeyiniz var. Ayrı-ayrı çıxışlar paylaşıb Gəncə prospekti. Müəllimələr, işsizlər, yaşlılar, hətta xəstələr belə paylaşıb. Allah onların hamısına şəfa versin. Allah heç kimi, bayaq qeyd edim, sağlığı ilə, ruzisi ilə, çörəklə imtihana çəkməsin inşallah. Hesab edirəm ki, biz onların hamısını zaman-zaman inşallah yoluna qoyacağıq. Problemləri olanların problemlərinə də əl uzadacağıq. Nəyə yüzümüz çatır? Biz bir fərdlərin, bir adamın, bir fərdin, bir insanın problemini həll edə biləcək gücdəyik. Amma
Ərazimizdə o qədər insanın problemi var ki, onu gələk Milli Məclis səviyyəsində qanunlarla həll eləyəsən, total həll eləyəsən, onu tələb eləyəsən, o qanunlar elə mükəmməl hala gələk ki, insanlar çörək pulu dərdi çəkməyə, pensiyaçı pensiyasının dərdini çəkməyə, xəstə dərman pulunun dərdini çəkməyə, uşaq universiteti hətta bitirsə belə iş problemi düşündürməsin onu. Bunlar xərclənir, insanlar onu tapa bilmir və dövlət o səhiyyəni pulsuz şəkildə insanlara xidmət etdirə bilmir. Bütün bunların hamısını biz dəyişməyə borçluyuq. Qanunverici baza istiqamətində bizim götürə biləcəyimiz kurs bundan ibarətdir. Biz çox arzu edirik ki, şəkər xəstələrinə, xərçəng xəstələrinə, autizm xəstəli uşaqlara, qan azlığından əziyyət çəkən uşaqlara dövlətin xüsusi qayğısı olsun. Onlar dərman preparatlarını almaq üçün növbələrə durmasınlar. Ətrafda narkomaniya dəhşətli dərəcədə yayılıb. Dəhşətli dərəcədə hamımızı ən çox narahat edən məsələlərdən biridir. Övladlarımızın gələcəyini təhlükə kimi görürük. Övladlarımızın gələcəyinə bu böyük təhlükədir, təhdiddir. Bunu necə aradan qaldıracaq? Bu qədər geniş problemlər yayılıb. Hamınıza minnətdaram. Hamınıza təşəkkür edirəm. İndiyə qədər etdiklərinizə görə. İndiyə qədər məni bir siyasətçi, bir millət vəkili kimi, bu ərazinin deputatı kimi o parlamentdə oturan sizlər olmuşsunuz, sizlərə görə. Mən nəyi bacarmışam, nə əlimdən gəlib, nə mümkün etmişəm, çağırışa da gəlmişəm, bunları sadalamaq istəmirəm, bu mənim vəzifəm idi. Çox az etmişəm, bəlkə də. Bəlkə daha çox şeylər etmək olardı. Lakin bir millət vəkilinin o şərtlər çərçivəsində edə biləcəyi o qədər idi. Bu o dövr idi ki, Gəncə prospektində burada heç su yox idi. Heç suyu qoymurdular gəlməyə, xatırınızdadırsə. Biz nə böyük əziyyətlə o kooperativ binaların su məsələsini həll etdik. Kimin qapısını döyürdük, deyirdi binanın bizə aidiyyəti yoxdur, kooperativ binadır. Gedin probleminizi özünüz həll edin. Hər şeyə görə. Yenə gəlmişəm, 4 il sizdən ayrı oldum. 4 il sizlə bir yerdə olmadım. Bəlkə biraz arxayınçılıq elədik. Bəlkə düşündük ki, seçici bizə çox yaxındır, çox doğmadır. Mən doğmalarım kimi baxıram. Əksəriyyətini burada şəxsən tanıyıram. Əksəriyyətinizlə şəxsən münasibətdə olan adamım. Gerisi hekayədir. Bu qədər insan qazanmışam. Bu qədər insanla ən azı tanış olmuşam. Bu insan ömrü o qədər də uzun deyil. Bu insan ömründə, kiçicik bir insan ömründə, bu qədər insanla üz-üzə, göz-gözə baxa bilirəmsə, bu qədər insanla ən azı təmaslı olub, mehribancasına söhbət edə bilirəmsə, üzüm ağdırsa, onların üzərimdə haqqı varsa, bir valideynin haqqı olan qədər bu insanların mənim siyasi kariyerimdə haqqı varsa, nə xoşbəxt insanam mən. Bir insanı, bir övladı valideyni yetişdirər. Bir övladın üzərində atanın, ananın haqqı olar. Bir övladın üzərində atanın, ananın Allah qarşısında da unudulmayan bir haqqı olar. Amma bir siyasətçinin üzərindəki haqq onun seçicisinin haqqıdır. Valideyn qədər uşağın üzərində haqqı olduğu kimi, bir siyasətçi kimi mənim üzərimdə hamınızın haqqınız var. Haqqınızı mən zaman zaman doğrultmağa çalışacağım bu xalq üçün. Bu dövlət üçün yeni namizədlər gəlib. Deyirlər, seçici deputat münasibətləri olmayıb, bir-birinin üzün görməyiblər, illərlə deputatı tanımayıblar, deputat gəlməyib. Bilirəm ki, seçicilər buna biraz ironiya ilə yanaşırlar, biraz gülümsüyürlər. Deyirlər ki, bu qədər də ağ eləmək olmaz, bu qədər də açıq insanlara demək gülümsəməklə üzərinə, gözünə baxa-baxa, üzünə baxa-baxa yalan danışmaq olmaz, sərt ifadə etmək istəmədim. Amma o namizədlərin hamısına da mənim hörmətim var. Dünən də çıxışlarımın birində dedim. Bizim Azərbaycanlımızdır. Kənar adamlar deyil, düşmən deyil, bizlə də düşmən deyil. Hə, biri yanlış gəlib, biri doğru gəlib, biri özünü sınayır, biri bir neçə dairədə indiyə qədər özünü yoxluyub. Hə, bu da 35-ci dairədə növbəti bir yoxlama olsun. Bir neçə dairədə yoxlayıblar, səs qazana bilməyiblər, deputat seçilə bilməyiblər. 35-ci dairədə də bir yoxlasınlar özlərini. Bu qədər seçicinin qarşısında edə biləcəkləri böyük bir şey yoxdur. Edə biləcəkləri böyük
qələbə yoxdur. Burada kiçicik qələbələr ola bilər. Hə, bizdən sonrakı namizədlərin arasında yarış kəskin gedəcək. Mənim seçicilərimlə, mənim aramda yarış, səs almaq mücadiləsi, mübarizəsi getmir. Bu adamlar hamısı, mən bilirəm, yenə deyirəm, imza toplayanda da bura gəlmişdim. Hamınızın xatirinizdədir. Başqa yerə getməmişdim. Bura gəldim, gəldim, oturdum burada, imzamı yığdım, çıxdım, getdim. İndi də bura gəlmişəm. Amma inanın ki, 14 namizəddir, 13-ünün arasında gərgin mübarizə gedəcək. Niyə? İkinci yeri kim tutacaq? Bax, o mübarizə gərgin olacaq. Mən onlara uğurlar arzulayım. İkinci yeri sessizlərini səld edib, ondan narahat deyim. Mən mütləq, mən burada olmayanda da çox gəlmişəm, olanda da. Sizdən başqa namizədlik yoxdur. Sözünüz, tapşırığınız, çürüş etmək istəyən, sualınız, narahat edəyən nəysə varsa deyil. Ölkənin bu millətin, bu xalqın prezidenti olmalısınız. Biraz gecə-gecə ola bilər. Sağ olun. Mən etimadınızı doğrulacaq. Mən etimadınızı doğrulacaq. Buyurun hanım. Gəlin biraz belə gəlin ki, arxanız... Can müəllim, 5 il əvvəldə o seçkilərdə özünüz də bilirsiniz, bu binaların əksəriyyətimiz, 90%-miz sizə səs vermişdir. Amma qutudan çıxdı, araz nə idi? Qutudan çıxmadı. Qutudan da biz çıxdıq. Axırı qutudan çıxdı bilmirəm. Yəni, bu haqsızlıq irad olsun, birdən təkrar olsun. Olmayacaq, anam. Bilirsiniz, cəmaata qarşı haqsızlıqdır, hə, hörmətsizlikdir. Mən bunu keçən dəfə dedim. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, haqqına bir dəfə girdilərsə, imkanın varsa güzəşdə get. Bəlkə yanlışlıqların başa düşər. Bəlkə səhvlərin alınıya. Yox, ikinci dəfə haqqına girəndə güzəşdə gedəcəksən, sən ən böyük nadansansan. Mən seçicimin haqqını kimsəyə yedirtməyəcəm. Seçicimin haqqını kimsəyə verməyəcəm. Mən buradan mandat alacaqsa, o mandat bu seçicinin haqqı kimi o parlamentdə oturacaq. Bunu da sizin qarşınıza söz verirəm. İnşallah. Yəni, bizi elə bir ki, xalqa qarşı hörmətsizlik oldu o. Biz həvəsmə, bilirəm. Həvəsmə, sizi kapanada da qabirizə... Bilirəm, qadımlar. Həvəsmə getdik, ürəklə getdik, sizə səs verdik, kutuda nədə o kişinin adını yadına çıxırdı. İnşallah həll edəcəyik, dedim. Eşk olsun. Hamınızı bağrıma basıram. Sağ olun. Hamınızı bağrıma basıram. Allah var eləsin sizi. Yaxşı ki varsınız. Sağ olun. Çok sağ olun. Sağ olun. Hamınıza minnətdarım. Sağ olun. Sağ olun. Sağ olun. Öpürəm hamınızı. Bağrıma basın. Durdum da. Daha çeksin. Yenə dolar. Sonra onu apardılar, yenə də işinə qoymadılar. Gətirəcək. Sizdən istəyim odur ki, bizim əhləni abadlaşdırasınız. Orada uşaqlar üçün şərait yaradır. Mənim bu qara gözlərim. Başqa əmriniz? Mif güvə görə də sağ ol sən. Öpürəm, hamısın. Bağırma basın. Sən də sözün var oğlum. Boş üstə, mənim gözüm sizə, ömrüm sizə qurban. Sağ olun. Ömrüm sizə qurban. Ya yaxşı ki, varsınız. Allah, bu ölkənin gələcəyi sizlərsiniz, biz deyilik. Ölkənizə sahib çıxın. Bugün səsinizə, sabah ölkənizə. Öpürəm hamınızı. Sağ olun. Allah sizə qurban.
Mən sizin çıxışlarınızı Qarabağ haqqında çıxışlarınızı qulağa gedirəm, mən fəxr edirəm. Öpürəm hamı. Siz niyə fəxr eləyirik? Ona görə ki, vətənin lazım olan vaxtı müdafiəsinə qalmışsınız. İndi də, indi də insanların müdafiəsinə qalmışsınız. Öpürəm hamınızı. Bəli, biz siz ona görə də həmçinin. Sağ olun. Sağ olun. Sağ olun. Автобус байрагы барсаң. Автобус жаңгырды. Мен бар.